Daxili İşlər Nazirliyindən danışdıq, oradakı fəaliyyətimizdən danışdıq. Mən bilirəm, mütləq soruşacaqlar ki, bəs niyə İskəndər Həmidov canlı yayında girdi, canlı yayını pozdu, onu soruşmuşsunuz. Bəs niyə, deyək ki, Zərdüşt Əlizadəni nazir kimi gəldi, döydü, onu soruşmursunuz, Mahal İsmailoğlu soruşmursunuz. Bax, Daxili İşlər Nazirinin özümüz deyiz ki, istintaq eləməlidir, yalnız cinayətkarlıqla məşğul olmalıydı. Və indidən o illərə baxanda o hadisələrə necə baxırsınız, Kəndir? Gəl Mahal İsmailovla, rəhmətliklə mənim münasibətlərimi aydınlığa gətirək. Mahal İsmailov. Sonra siz dost oldunuz. Həmişə dost olmuşuq. Qızıl mənə dedi ki, Zacqalxı deyəsən hər yerdə. Mənə Mahal dedi ki, məni Rəsulla sonra teleşirkətin sədri oldu ha. Babək. Babək şey məcbur elədi ki, İlyas İskəndər məni döyür. Bu hadisə. Onun hardasa bir məqarəsi də var. Babək şey, rəhmətli Mahal. Hə. Yəni bunu aydınlıq gətirdik. Zərdüş məsələsində kaş öldürəydim onu. Döyməyəydim. Bu götürüb bir qadın, Azərbaycan qadınının şəklini, qadın yufqasını belə qaldırıb yuxarı. Altdan yazıb ki, bir kərə qalxan yufqa bir daha yenməz. Mən Pənah bəylə söhbət edib, getdim səki bundan söhbət edəyəm ki, baxı, bu tamam başqa şey bu sözlərdə eləyib. Bayrağa həsr olunmuş Məhməd Əmin Rəsulzadənin məşhur cümləsidir. Bir də ki, Azərbaycan qadına xeyrə deyildi, oradan da dünyanın ən gözəl, ən namuslu, ən qeyrətli qadın Azərbaycan qadındır. Sənlə mən bala böyüdürük, balamız onlar böyüdür. Sənlə mən təbii ki, namusumuzu da onlar qoyurlar. Nə bilim, indi geniş şeydir, onu demirəm. Biz bundan söhbət əsasında bu qayıtdı ki, dedim, bax, bu şəkli vermirsən. Bu təhqirdir də Azərbaycan qadını. Sənin də anan var, mənim də, sənin də bacın var, mənim də. Dedim, mən elə belə görürəm Azərbaycan qadını. Dedim, onda işte özünküləri yaz altdan. Sonra başqasını yaz. İndi ölüb də onun neydi? Amma adlarını yaz da. Bu şeyə onlar da. Onda birinci o əl attım ha. Dava belə düşdü. Onu Zərdüş özü də etiraf elədi. Məhkəmədəki mən əl attım. Valentina kostyumu vardı. Biz Valentina. Sonra barışıbsınız məhkəmədə hələ bir şey yoxdur. Valentin mən barışmadım. Mən heç barışmaq da istəmirəm. 10 il yatandan sonra ailəmi uzatmaq nə mənim nə olsa yapmışam da. Və indi sonrakı həyat tərzində Zərdüşün aparmağını, danışıqlarını indi görürəm ki, kaş onu öldürəydim.